необходимые процедурные вещи до начала голосования. Həmkarlarımla birgə məntəqələrdə olmuşam və proseslərin necə getdiyini başından sonuna qədər müşahidə etmişəm. Həmçinin seçicilərin səs vermədə necə iştirak etdiyini izlədim. Onlar tərəfindən heç bir qanun pozuntusu halına rast gəlməmişəm. Seçki prosesi yaxşı, təşkil olunub, məntəqələr bir-birindən uzaq deyildi və ən əsası seçkilər gizli səs vermənin təmin edə biləcək şəkildə aparılır. O əlavə edib ki, bütün məntəqələrdə kifayət qədər seçici var.